Meyxanaçı Vüqar Əbdüllov həmkarlarının onu qınamasına cavab verib. Sənətçi səhər-səhər verilişində deyib ki, artıq heç bir meyxanaçı ilə bir araya gəlməyəcək. Efirlərin heç birində meyxanaçıların adını çəkib onlara şərəf verməyəcəm. Onları dostluğa, əməkdaşlığa səslədim. Başa düşmədilər. Ancaq öz işimlə, fəaliyyətimlə məşğul olacağım. Mənim dediyim kompozisiyalar indi də yaşayır. Çox müğənni ilə oxudum. Heç birində meyxanaya xələl gətirmədim. Bu gün edənlərlə işim yoxdur. Qeyd edək ki, Vüqar Show ATV verilişində meyxanaçılara səslənib, onları sənəti inkişaf etdirməyə çağırıb. Bütün meyxanaçılara səslənirəm. Namiq məna, adını bədiyyə qoyub ayrı partiya yaratma. Mehman Əhmədli, Əhmədli məktəbi qurma. Ağa Mirzə, böyüyəm deyib kənara çəkilmə. Ayıbdır, meyxana sənəti məhv olacaq. Sizin hər biriniz ayrı-ayrı toya, çadra, xeyməyə çəkilmişsiniz. Ortaya çıxacaq bir meyxanamız yoxdur. Biri Türkana qoşulub, digəri banda yaradıb. Bunun axırı yoxdur. Namiq Qaraçıxırlı, niyə meyxana demirsən? Kim səni təhqir edir sözlərini demişdi. Digər meyxanaçılar isə Vüqarın sözlərinə tənqidlə cavab vermişdi.